Ermənistanın baş naziri Nikol Paşinyan ermənilərin uzun illər səhv etdiklərini deyib. Bu barədə o, özünün Facebook-dakı video müraciəti zamanı danışıb. Onun sözlərinə görə, ermənilər reallıqla üzləşməli və uzun illər səhv etdiklərini etiraf etməlidirlər. Səhvlərimiz sistemli, konseptual və dolğun xarakter daşıyırdı. Bütün bunlar hətta dövlət institutlarımız üçün təhlükə yaradan nəticələrə gətirib çıxardı. Bunu baş nazir olanda və bundan sonra başa düşdüm. Əlbəttə bəli, vəziyyəti dəyişdirməyə çalışdım. Ancaq indi daha çox əminəm ki, tarixin hərəkət edən çarxını dayandırmaq üçün sadəcə vaxt yox idi. O, baş verənlər üçün bütün məsuliyyəti öz üzərinə götürdüyünü və xalqın verəcəyi hər bir qərarı itaətkarlıqla qəbul edəcəyini deyib. Bu, əlbəttə ki, müharibə şəraiti ilə bağlı bir araşdırma aparmaq lazım olmadığı və günahkarların məsuliyyətə cəlb edilməməsi demək deyil. Əksinə, reallığın daha dərindən təhlilinə ehtiyacımız var. Çünki baş verənlər bir və ya bir neçə insanın cəmi bir neçə illik səhvlərinin nəticəsi ola bilməz. Paşinyan Sunik bölgəsindəki vəziyyətdən də danışıb. Bildirib ki, Rusiya sərhəd qoşunları və digər qüvvələr Sunikdəki sərhədlərin qorunmasında iştirak edir. Bu, təhlükəsizlik baxımından tamamilə yeni reallıqdır. Ermənistan hökumətinin başçısı Sunikdə ərazilərin təslim edildiyi və ya torpaq itkisi təhlükəsi olduğu barədə fikirləri təkzib edib. Bu günlərdə Sunikdə sərhədlər dəqiqləşdirilir. Baş verənlərin Sunikin təslim olması və ya buranın itirilməsi təhdid olduğu qiymətləndirilir. Ancaq reallıq tamamilə fərqlidir, deyə Paşinyan izah edib. Eyni zamanda Ermənistan hökumətinin başçısı baş verənlər nəticəsində logistik problemlərin yaranacağını, bəzi yollarda işin daha da çətinləşəcəyini istisna etməyib. Nərmin Aydınqızı, Baku TV.